Xəbər verdiyimiz kimi Bakıda enerji həftəsi keçirilir. Əməkdaşımız Aytən Şükürova tədbiri izləyən media nümayəndələri arasındadır. Biz hazırda onunla canlı bağlantıdayıq. Salam Aytən, buyurun, eşidirik sizi. Tədbirdə hansı məsələlər müzakirə edilir? Tədbirdə bir çox məsələnin müzakirəsi ilə yanaşı, daha çox burada enerji sahəsində dünya liderli olaraq öz adını təsdiqləmiş 37-dən çox ölkənin 300-ə yaxın əməkdaşı iştirak edir ki, onlar məhz həmin sahədə öz sözlərini demiş, belə deyim, brendlər və həmin brendlərin hər birinin stendi də burada mövcuddur ki, onların çoxusu da elə Azərbaycanda bərpa olunan enerji və yaşıl enerji sahəsində öz dəstəklərini göstərirlər deyə bilərik. Lakin Sloveniya, İsveçrə və Hindistan bu il ilk olaraq iştirak edən ölkələrdir. Onlar iki dəfədir bu dəfə 29-cu Caspian Oil and Gas sərgisində iştirak edəcəklər. İndi bir neçə dəqiqə öncə panel sessiya müzakirələri baş tutdu və burada stereotipləri qıraraq enerji sahəsində necə həll yolları tapa bilərik mövzusunda panel müzakirə keçirildi və keçən il olduğu kimi bu ildə moderator Matthew Bryce idi və bir çox məsələlərin müzakirəsi burada öz yerini tapmış oldu. Mən qeyd etmək istəyirəm ki, burada ABŞ, Rusiya, Çin, Fransa, Avstraliya, Avstriya, Qazaxıstan, Özbəkistan və digər önəmli ölkələr öz yerini alıb və həmin ölkələr sırasında ərəcə də belə deyək, Qətər və bayaq da qeyd etdiyim iki dəfə iştirak edən ölkələrdir. Mən qeyd etmək istəyirəm ki, bu il məhz OPEC-in baş katibi öz dəstək məktubunu yazaraq Bakı Enerji Həftəsi çərçivəsində keçirilən sərgidə iştirakını təsdiqləmişdi və bu barədə sizə bir neçə gün öncə xəbər vermişdik. Bir də onu qeyd etmək istəyirəm ki, burada digər panel sessiyalarda müzakirə olunacaq məsələlərdən biri də yaşıl enerji sahəsində görülməli olan işlər, bərpa olunan enerji sahəsində görülməli olan işlər və enerji təhlükəsizliyi məsələləri, eləcə də zero waste, sıfır atıq, yəni sıfır tullantı mövzusunda keçirilən müzakirələrdir ki, məhz Zero Waste-də keçən ildən bilirsiniz ki, artıq start götürmüşdü və bu ildə intensiv olaraq öz işini davam etdirir. Bir də onu qeyd etmək istəyirəm ki, panel müzakirələrdə bərpa olunan günəş enerjisinin bu il ərzində Azərbaycanda yeni belə deyim, nöqtələrinin qurulmasının planlaşdırıldığı barədə də məlumat verildi. O barədə sizə artıq digər efirlərdə daha ətraflı məlumat çatdıracağıq. Məndən hələlik bu qədər. Digər efirlər üçün gözünüz bizdə olsun. Çox sağ olun Aytən. Ətraflı məlumata görə təşəkkür edirəm.